sözlere göre Cənab Prezident sizə təşəkkürümü bildirirəm. Məni Ukraynaya səfərə dəvət etdiyiniz üçün də sizə minnətdaram. Mən çox şadam ki, Ukrayna-Azərbaycan əlaqələrində çox ciddi irəliləyiş var. Bizim aramızda yüksək səviyyəli siyasi diyaloq aparılır. Biz Prezident Zelenski ilə keçən ay, düz bir ay bundan əvvəl Brüsseldə görüşmüşük. Prezident Zelenski qeyd etdiyi kimi 2019-cu ilin sonunda Azərbaycana səfər etmişdi. Yəni biz təmasları möhkəmləndiririk və müzakirələr əsnasında iki ölkə arasındakı gələcək inkişaf perspektivlərini həm müzakirə edirik, həm də ki, vacib qərarlar qəbul edirik. O cümlədən bugün keçirdiyimiz çox geniş fikir mübadiləsi nəticəsində əminəm ki, yaxın gələcəkdə biz yeni, gözəl hadisələrin şahidi olacaq. Prezident qeyd etdiyi kimi, yaxın gələcəkdə biz diplomatik münasibətlərimizin 30 illiyini qeyd edəcəyik fevralın 6-sında. Bildirməliyəm ki, müstəqillik dövründə Ukrayna və Azərbaycan hər zaman bir-birini dəstəkləmişlər, hər zaman bir-birinin müstəqilliyini, ərazi bütövlüyünü, suverenliyini dəstəkləmişlər və bu dəstək bugün birgə imzaladığımız birgə bəyanamədə də öz əksini tapır. Xalqlarımızı dostluq əlaqələri birləşdirir və bildiyiniz kimi Azərbaycanda Ukrayna xalqının mədəniyyətinə çox böyük maraq var və böyük hörmət var. Və bu hörmətin əlamətini Bakı şəhərində də görmək olar. Bakının mərkəzi yerlərinin birində böyük Ukrayna oğlu Taras Şevçenkonun abidəsi bir neçə il bundan əvvəl mənim təşəbbüsümlə ucaldılmışdır və onun adına olan parkda həm Bakı sakinləri, həm şəhərimizin qonaqları istirahət edirlər. Eyni zamanda Bakının ən böyük meydanlarının biri Ukrayna adını daşıyır. Yəni bu faktlar özlüyündə onu göstərir ki, xalqlarımız arasında əlaqələrin böyük tarixi var və biz bu əlaqələri qoruyuruq. Bugün geniş müzakirə etdiyimiz məsələlər haqqında Prezident artıq öz çıxışında bildirdi. Əlavə etmək istəyirəm ki, bütün müzakirə etdiyimiz istiqamətlər üzrə konkret fəaliyyət proqramının işlənməsi ilə bağlı bugün müvafiq göstərişlər verildi. Həm birgə hökumətlər arası komissiyasının rəhbərliyinə, həm adiyyəti qurumların rəhbərlərinə və əminəm ki, iki aydan sonra Bakıda keçiriləcək birgə komissiyanın növbəti iclasında artıq konkret qərarların verilməsini də şahid olacaq. Ənənəvi əməkdaşlıq sahəsi olan energetika sahəsində yeni planlarımız var. Əminəm ki, bu planlar həyatda öz əksini tapacaq. Azərbaycan Dövlət Neft Şirkəti SOKAR Ukraynada öz fəaliyyətini genişləndirmək əzmindədir və şadam ki, Ukrayna tərəfi də bunu dəstəkləyir və hal-hazırda SOKAR-ın Ukraynada geniş yanacaq doldurma stansiyalardan ibarət şəbəkəsi var və əlbəttə ki, neft və neft məhsullarının ixracı ilə bağlı və emalı ilə bağlı yeni addımların atılması bizim əməkdaşlığımızı daha da dərinləşdirəcək. Enerjinin digər növləri ilə bağlı əməkdaşlıqla bağlı fikir ayrılığı yoxdur. Şadam ki, ticarət dövriyyəmiz pandemiyaya baxmayaraq keçən il 20%-dan çox artıb və mən də ümid edirəm ki, yaxın gələcəkdə 1 milyard səviyyəsinə çatacaq. Bəlkə də ondan çox. Çünki bizim bugün imzaladığımız sənədlərin və digər müzakirə olunan məsələlərin həyatda öz əksini tapması əlbəttə ki, iki ölkə arasındakı ticarət dövriyyəsinin artırılmasına da mütləq xidmət edəcəkdir. Eyni zamanda hesab edirəm ki, ərzaq təhlükəsi ilə bağlı bugün əldə edilmiş razılaşmalar
həm Azərbaycana imkan verəcək ki, öz ərzaq təhlükəsizliyini daha geniş həcmdə təmin etsin. Eyni zamanda birgə müəssisələrin yaradılması, kənd təsərrüfatı, məhsullarının emalı və ixracı ilə bağlı birgə fəaliyyət üçün bugün zəmin yaradılmışdır. Bu bir yenilikdir. Bizim əlaqələrimizdə bu sahə ilə bağlı hesab edirəm ki, atılan ən mühüm addımlardan biridir. Və bütün başqa sahələrdə biz əməkdaşlığa açıq. Bir də demək istəyirəm ki, bizim əməkdaşlığımızın təməlində dostluq əlaqələri dayanır və ümid edirəm ki, bugün ilin əvvəlində həyata keçirilən bu səfər həm bu ili iki tərəfli müstəvidə yaxşı nəticələrlə başa vurmağa xidmət göstərəcək, həm də gələcək illər üçün də gözəl zəmin olacaq. Bir daha, hörmətli cənab prezident, dəvətə, qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm və fürsətdən istifadə edərək sizi yenidən Bakıya səfər etməyə dəvət edirəm. Sağ olun.